Heydər Əliyev Prospekti metronun Koroğlu stansiyasının qarşısında bitum daşıyan yük maşını aşıb. Bu barədə Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzindən məlumat verilib. Bildirilib ki, hadisə nəticəsində avtomobildə olan maye yola dağılıb. Nəqliyyat vasitələrinin hərəkətində çətinlik yarandığından mərkəz istiqamətində həmçinin Böyük Şor şosesi metronun Koroğlu stansiyası istiqamətində avtomobillərin hərəkətinə məhdudiyyət qoyulub. Qeyd edək ki, baş vermiş hadisə nəticəsində həm mərkəz, həm aeroport yolu istiqamətində sıxlıq yaranıb. Let's go.